Hər vaxtınız xeyir olsun, hörmətli futbol azarkeşləri. Binə Qəsəbə stadionundan sizləri salamlayırıq. Bura Zirənin ev oyunlarını keçirəcəyi meydançadır. U14 Ligasının 8-1 final mərhələsində Zirə Sumqayıt görüşünü sizlərə təqdim edirik. Görüşü idarə edən hakimlər briqadası ilə tanış olaq. Baş hakim Mahmud Bağırzadədir, onun köməkçiləri Murad Mehdiyev və Feyruz Əliyevdir. Onlara da hər iki komandaya da bu görüşdə uğurlar arzu edirəm. Əla. Sence ben hansı komandaya azar köşe edirəm? Yok. Keçkin. Hər ikisine. Mən saatlarımız 16:59'u göstərir. Təxminən bir dəqiqədən sonra bu möhtəşəm qarşılaşma start götürəcək. Ümid edək ki, bizi maraqlı və bol qollu bir oyun gözləyir. Baş hakim Mahmud Bağırzadə final fitini səsləndirəcək və xatırladım ki, ilk görüşdə Kapital Bank Arena'da keçirilən oyunu nəzərdə tuturam. Zirə 2-0 hesabı ilə qələbə qazanmışdı. Bu görüşdə Sumqayıtın işi bir qədər çətin olacaq. Zirənin bir qoluna artıq gələk Sumqayıt 3 qola cavab versin. Beləliklə görüş start götürür. Gəlin komandalarının heyətləriylə tanış olaq. Əvvəlcə hər dəfə olduğu kimi qonaq komanda Sumqayıtdan başlayaq. Qapıda 1 İlkin Qocayev, 3 Vəli Abbasov, 7 Səfər Əliyev, 5 Murad Cabbarov, 2 Fəqan Poladov, 9 Pünhan Qasımzadə, 13 Emil Həsənov, 6 İbrahim Məmmədov komandanın kapitanı, 19 İlkin Həzizadə, 10 Əli Əhmədov, 17 Nurlan Zeynallı, baş məşqçi Kənan Hacıyev. Zirənin heyəti belədir. Qapıda 1 Xəqan Şükürov, 3 Bahadır Quliyev, 5 Murad Qurbanov, 2 Sərxan Məmmədbəyov, 9 Əhliman Süleymanzadə, 8 Nihat Abbasov, 4 Fərid Cabbarlı komandanın kapitanı. Zirə içəriyə doğru ötürmə, İmranın zərbəsi və top qapının üstündən keçir. 18 ilə İmran Süleymanzadə, 7 Fuad Həziyev, 19 Nihat Məmişov, 11 Emir Usubov, baş məşqçi Seymur Şəbiyev. Sumqayıt standart vəziyyətdən topu oyuna daxildir, lakin zirəli müdafiəçilər topu meydançadan çıxarırlar. Qapıdan zirə küncüdən topu oyuna daxildir, içəriyə doğru ötürmə, qapıya Fuad zərbə indirir, lakin top qapı istiqamətinə getmədi. Sumqayıt futbolçular topu uzaqlaşdıra bilmirlər, yox. Top qapının yanından keçir, qapıdan zərbə ilə Sərxan out atışını yerinə yetirir. Zirə növbəti cuma çıxa biləcək mi? Yox, yenidən out. Bu dəfə də zirəllər indi topu dərhal oyuna daxil edirlər. Sağ cinahdan içəriyə doğru ötürmə, Nihat istiqamətini, yox, top qapıda və bəli, futbolçu müdafiəçi topu saxlaya bilmədi, topa toxunuş etmədi, lakin Nihat Məmişov müdafiənin bu səhvini bağışlamadı. Emil Usubov içəriyə doğru ötürməkdi. Beləliklə zirəlilər hesabı açırlar və zirəli azarkeşlər sevinir. Artıq 2 oyunun nəticəsinə görə hesab 3-0 olur. Sumqayıtın işi bir qədər ağırlaşır. Qolun müəllifi 19 nömrəli oyunçudur. Baxın, ikincidən ötürülür. 5 nömrəli oyunçu Murad topu uzaqlaşdıra bilmədi. Nəticədə Nihat hesabı açır. Bir daha xatırladım ki, 2 oyunun nəticəsi artıq 3-0 oldu. Sumqayıtda keçirilən görüşdə zirəlilər qələbə qazanmış. Həmin görüşdə isə Emil Usubov və Hüseyn Vəlizadə qolların müəllifi olmuşdu. Bu dəfə isə Emil Usubov məhsullar ötürmənin mərifə oldu. Nihat Məmişov isə qapıya dəqiq zərbə indirdi. Sumqayıt bu dəqiqələrdə hesabı bərabərləşdirəcək. Bundan sonraki dəqiqələrdə bizi maraqlı görüş gözləyə bilər. Odur ki, biz futbol azarkeşi olaraq
Sumqayıtın qol vurmasına daha çox istəyirik. Vəli Abbasov Emil 2 rəqibin əhatəsindən keçə bilməndə, lakin Emil sonda topu meydançadan çıxarır. İzrəllər alt atışını yerinə yetirir. Görək oyunun axarı necə olacaq? Top artıq oyundadır. Sumqayıt futbolçuları topu meydançanın özlərinə aid olan hissəsindən çıxarmağa çalışırlar və nəhayət bunu bacardılar. Hörmətli futbol azarkeşləri, bir daha xatırladım ki, Gol TV-nin əsas məqsədi uşaq futbolunu diqqətdə saxlamaqdır. Əgər siz də Gol TV-yə dəstək olmaq istərsinizsə, bunun üçün kanalı bəyənərək, videonu bəyənərək, kanala abunə olaraq, görüş haqqında fikirlərinizi şərh bölməsinə yazaraq bizə dəstək ola bilərsiniz. Sizin göstərdiyiniz dəstək ilə Gol TV öz fəaliyyətini davam etdirir. Sumqayıt indi təhlükəli bir nöqtədən cərimə zərbəsi yerinə yetirəcək. Hakim canlı səhddi lazım olan nöqtəyə çəkir. Görək bu zərbədən sonra hesab bərabərləşəcəkmi? Hakim indi işarəsini verdi. Qapıya zərbə indirir, lakin Xəqan Şükürov yerindədir. Zirənin 1-0 üstünlüyü devam edir. Əhləman indi bir rəqibini keçdi, ikinci rəqibini də keçdi, üçüncünü də keçdi. Dəxi Əhləman gözləri ötürmə, Fuad istiqamət hesab orta bilər. Fuadın zərbəsi, amma top qapdan keçmədi. Amma burada Əhləman Süleymanzad nə etdi? Mən az öncəki keçidin təkrarını izləmək istəyirəm. Təkrarı izləyirik. Biz Messi, Maradona kimi futbolçulardan bu cür keçidlərlə rəqiblərini allatdığını görmüşük, lakin bu dəfə Azərbaycan çempionatı U14 liqasında Əhləman Süleymanlı rəqiblərini gözəl keçir. Heyif ki, Fuad bu ötürməni, bu gözəl ötürməni, yağlı ötürməni qola çevirə bilmir. Zirə hücumların sayını bir qədər artırır, sol günaha gözəl ötürmə qolun müəllifidir bu. Nihat Qapıyazı, yox, yavaş zərbə indirdi. Çox təhlükəli gəlmişdi. Görək Sumqayıtın bu hücumlara cavabı necə olacaq? İndi hesabı bərabərləşdirmək üçün əla bir şans qazanablar. Əli sağda ötürmə gözür, ötürmə də Əliyədir, lakin Əli topu düzgün ram edə bilmədi. Buna baxmayaraq Sumqayıtın yox, Sumqayıtın hücumu yarımçıq qaldı və qayda pozuldu. Hakim görüşü dayandırır. Onun fikrinə görə Əli Əhmədov bu episodda qaydanı pozmur. Hörmətli futbol azarkeşləri, ilk hissənin sonuncu dəqiqəsi oynanılır. Hakim hər an görüşü bitirə bilər, lakin yox, səyyədə olsun, ilkin topu ələ keçirir. Beləliklə, ilk hissə başa çatdı, qısa fasilədən sonra yenidən birlikdəyik. Yox, ancaq uşaqlarım var. Və ikinci hissə başladı. Bir daha hər vaxtınız xeyir olsun, hörmətli futbol azarkeşləri. U14 liqasında Zirə Sumqayıt görüşünün ikinci hissəsini sizlərə təqdim edirik. İlk hissədən sonra Zirənin 1-0 üstünlüyü davam edir. Emil Usubovun məhsullar ötürməsini Nihat Məmişov qolla tamamladı. Xatırladım ki, bu komandalar Respublika çempionatında, yəni paytaxt zonasında artıq 2 dəfə qarşılaşmışdılar. Həmin görüşlərdə ilk olaraq Zirə 1-0 qələbə qazanmışdı. Digər görüş isə Sumqayıt ilə, yəni görüşü nəzərə tutan bir-birlik bərabərliklə nəticələnmişdi. Sumqayıt futbolçuları topu Zirədən almağa yox, bacarmadılar. Zirəlilər indi hücuma çıxmaq üçün yox, top meydançanı. Bu görüşlə bərabər U14 liqasında digər görüşlər də baş tutacaq. Təbii ki, hər biri 8-1 final mərhələsinin cavab görüşüdür. Bunlar Sabah, Kəpəz, Şamaxı, Uşaq Gənclər İdman Məktəbi Sumqayıt, Naxçıvan, Neftçi, Qarabağ, Araz, Saatlı, Turan, Tovuz, Qəbələ, Baku Sporting, Sumqayıt və Uşaq Gənclər İdman Məktəbi Astara və yenə Uşaq Gənclər İdman Məktəbi Ağdam görüşləri var. Artıq bu görüşlərdən başa çatan var. Bildiyiniz kimi Neftçi artıq Araz Naxt. İndi Sumqayıt hesabı bərabərləşdirə bilərdi. Yox, bu episodda qapçı komandasını qoldan xilas edildi.
Topu futbolçular uzaqlaşdıra bilmirlər. Zira əksizim üçün yox alınmadı. Sumqayıt buna imkan vermədi. Sumqayıt hesabı bərabərləşdirməyə çox çalışır. Görək onlar əllərini düşən fürsətləri dəyərləndirə biləcək mi? Murad Emil oynayır. Emil sola çəkdi. Ötürməsini verdi Nurlan. Nurlan hələ ki topladı. Sol cinaha çəkilməyə məcbur qalır. İndi iki növrəli oyuncu Fəqan. Yox Sumqayıt hələ. Sumqayıtın hücumu devam edir. Lakin Sumqayıt bir qədər hücum qurmaqda çətinlik çəkir. Geriyə Zirəkünc zərbəsi ilə topu oyuna daxil edəcək. Görək bu künc zərbəsindən sonra indi çəriyə doğru ötürmə. Müdafiədə bir qədər qarşılıq var. Zirə futbolçuları indi hələ ki top onlardadır. Amma indi əllə oyun iddiası vardı. Lakin baş hakim Mahmud Bağırzadə görüşdə artıq təxminən 1 saat geridə qalıb. Zirənin üstünlüyü devam edir. İndi meydan sahibləri növbəti hücumu qurmağa çalışır. Yox, Fəqan bunlardan bir qədər tez çatdı. Fəqan 2 futbolçuya qarşı mübarizə apardı. 2 nömrənin mübarizəsi indi yox hakim devam edir. Fəqan hələ irəliyir. Yox, hakim görüşü dayandırmadı. Fəqan indi fikrimcə bu episodda yox, indi futbolçu artıq bir qədər bir-birlərinə agresiv davranmağa başlayıblar. Görək ki, hər şey qaydasında olacaq. Bu episodda kimin haqlı olduğunu deyə bilmərəm. Lakin onu bildirim ki, bəzən hakimlər hər xırda qayda pozuntusunda görüşü dayandırmırlar ki, oyunda tim aşağı düşməsin. Yəqin baş hakim Mahmud Bağırzadə də bunun tərəfdarıdır. Lakin stadiona yığılmış azarkeşlər bununla razı deyirlər. Zirənin heyətində dəyişiklik baş verir. Qolun müəllifi Nihat Meydançanı tərk edir. Onun yerinə isə 17 nömrəli oyunçu Əbülhəsən Məmmədov oyuna daxil olur. İndi elə Zirənin baş məşqçisi Seymur Şəbiyev və görüşü idarə edən baş hakim Mahmud Bağırzadə elə həmin bu episodu müzakirə edirlər. Hər şey qaydasındadır. Görüş qaldığı yerdən devam edəcək. Düşünürəm ki, Mahmud Bağırzadə bu görüşü ədalətli idarə edir. Hörmətli futbol azarkeşləri, xatırladım ki, Gol TV həftə sonu bir qədər çox 5 görüşü sizlərə təqdim etdi. Bunlarla tanış olaq U13 liqasında sabah Şamaxı 2-1 hesab ilə qələbə qazanaraq növbəti mərhələyə vəskəni təmin etdi. U10 liqasında, daha doğrusu üzr istəyirəm, U11 liqasında Xanı Baku Sporting 3-2 Baku Sporting qələbə qazandı. Digər, yəni şənbə gününün sonuncu oyunu sabah və Araz saatlar arasında oldu. Sabah onu 1-1 hesabı ilə qələbə qazandı. Bazar günü keçirilən görüş Hövsən Fövqəladə Hallar Nazirliyinin stadionunda 10 liqasında Neftçi Zaqatalanı qəbul etdi. Görüş Neftçinin 15-3 hesablı qələbəsi ilə başa çatdı. Təbii ki, uşaq liqalarında bol qollu qarşılaşmalar çoxdur. Biz isə günün, yəni bazar gününün sonuncu oyunu Zirə Sumqayıt maçını sizlərə təqdim edirik. Meydan sahiblərinin 1-0 üstünlüyü davam edir. Görüşdə vurulan yeganə qolun müəllifi isə Nihat Məmişovdur. Zirə növbəti hücumunu qurmağa çalışır. Əhliman hücumun cinahını dəyişirlər. Sol cinahdan Zirə növbəti hücuma çıxacaq. İçəriyə doğru ötürmə yox alamadı. Əhliman qapıya zərbə, qapçı yaxşı oynayır amma topu buraxır. Təkrar zərbə və Zirə üstünlüyünü 2 topa çatdırır. Qolun müəllifi ilə ikincisi də meydançaya daxil olan Əbülhəsən Məmmədovdur. 2-0 artıq. Sumqayıtın işi çox çətindir. 4-0 2 oyunun nəticəsi görək Sumqayıt 4 qol vursun ki gəlib Zirəyə çatsın. Qapçı topu saxlaya bilmədi. Təkrar zərbə isə qolla nəticələndi. Sumqayıt ikinci dəfə topu mərkəzdən oyuna daxil edəcək. Zirənin heyətində isə birdən-birə 2 dəyişiklik olunur. Qapçı Hüseyn Heybətli oyuna daxil olacaq. Digər oyuncu isə 6 nömrəli Qurban Cəlilovdur. Görək Qurban kimin əvəzinə meydançaya daxil olacaq. Bəli, indi Seymur müəllim Əhliman Süleymanzadəni yanına çağırır. Bu dəyişiklik də
buz olur, indi qapçı da meydana daxil olur. Xəqan isə kənardan meydançanı tərk edir. Hörmətli futbol azarkeşləri, bir daha xatırladım ki, biz bütün klublara azarkeşlik edəcək. Yəni bizim üçün fərqi yoxdur hansı komanda qol vurur. Əsas odur ki, bizi maraqlı və bu qollu, yəni qarşılıqlı hücumlar şəraitində keçən bir görüşün şahidi olaq. İndi Sumqayıt sağ cinahla irəliyir. Hesab arasındakı fərqi azaltmaq üçün çox çalışırlar. Gözəl keçid, indi cərimə meydançası daxil olur. Yerdə qaldı, lakin yox, hakim davam edir. Top meydançanı, Xəqan meydançanı tərk edir. Xəqan Şükürov ən xoş sözlərə layiqdir. Ümid ki, qarşıdakı illərdə əsas milli komandamızın da qapısını qoruyar. Çünki o buna layiqdir. Sərxan out atışını yerinə yetirəcək. Tədricən görüşün sonlarına doğru gedirik. Zirənin 2-0 üstünlüyü devam edir. Qollara bir daha xatırlayaq. Zirə növbəti hücumu yox, alınmadı. Qollara bir daha xatırlayaq. İlk zirə hücumlarının sayını bir qədər artırır. Artıq 3-cü qolu vurmağa gedir. Gözə ötürmək. Fuad istiqamətində. Fuad yerdə qalır. Hakim yox. Baş hakim devam edir. Onun fikrinə görə burada qayda pozuntusundan söhbət gedə bilməz. Bizə bu episodun təkrarını göstərsələr daha maraqlılar. Baxaq, təkrarlar görək. Burada Fuad Həziyevə qarşı qayda pozuntusu var idi. 2 nömrə oyuncu Fəqan Poladov. Zirənin heyətində daha bir oyuncu dəyişdiyi baş verir. Sərxan Məmmədboyov meydançanı tərk edir. Sumqayıt standart vəziyyətdən topu oyuna daxil edir. Ən azı bir qol vursalar bu görüşdə onlar üçün yaxşı olar. Çünki artıq bir də biz Sumqayıtın oyunu növbəti mövsüm izləyə biləcək. Nurlan çəriyə doğru ötürmə, lakin zirəllər artıq nəinki qələbə qazanmaq, qapılarında qol belə görmək istəmirlər. Çəriyə doğru ötürmə, lakin qapçı Hüseyin irəli çıxaraq topu ələ keçirir. Demək olar ki, artıq zirə böyük ölçüdə qələbəni təmin edib. Artıq 4-1 final mərhələsində Neftçinin qonağı olacaq. Daha doğrusu ilk oyun elə bu meydançada keçiriləcək. Xatırladım ki, mərkəzi zonada Neftçi Zirə ilə 2 dəfə qarşılaşıb və hər 2 görüşdə Zirəlilər qalib oldular. Bir görüş 4-1 başa çatıb. Həmin görüş elə sizə Gol TV vasitəsilə təqdim olunmuşdu. Digər görüş isə 3-0 Zirənin xeyrinə başa çatmışdı. Bizim sizə təqdim etdiyimiz qarşılaşma da yavaş-yavaş sona doğru gedir. Zirə hələ ki 2-0 öndədir. Bir daha xatırladım ki, bu görüşlə bərabər, yox, bu da hücum baş tutmadı. Zirəlilər 3-cü qolu vurmağa çalışırlar. Gözə ötürmə, oyundan kənar vəziyyət yoxdur. Zirənin hücumu devam edəcək. Bir qədər geriyə Kərim indi çəriyə doğru ötürmə edir. İndi qapıya zərbə, 6 nömrəli oyuncu Qurbanın zərbə. Sumqayıt bəlkə də son şansından istifadə edir. Ən azı bir qol. Nurlanın, yox, alınmadı. Nurlan hələ ki topladı, bir qədər geriyə çəkilməyə məcbur qalır. Çünki zirəlilər geridə çoxluq təşkil edirlər. İçəriyə doğru ötürmə, lakin top meydançanı tərk edir. Hakim ikinci hissəyə 4 dəqiqə əlavə etmişdi. Elə sonuncu dəqiqə də artıq başa çatmaq üzrədir. Baş hakim Mahmud Bağırzadə hər an final fitini səsləndirə bilər. Yəqin ki, Sumqayıta hücum qurmaq üçün sonuncu şansı verəcək və yox, Sumqayıt artıq bu fürsətdən istifadə edə bilmir və beləliklə görüş başa çatdı. Zirə Sumqayıt üzərində 2-0 hesabı ilə qələbə qazandı. Sumqayıt ilə tanışlığım yadımdadır. Onlarla ilk tanışlığım Qarabağ ilə görüşə təsadüf etmişdi. Hələ yadımdadır, yağışlı bir hava şəraiti idi. Həmin oyun əslində Dalğa Arenanın ikinci meydançasında xalçada keçirilməlidir. Lakin stadion yararsız vəziyyətdə olduğundan təbii örtüklü meydançada keçirilmişdi. Və həmin görüşdə baxımlı oyun ilə Sumqayıt xatirimdə qalmışdı. Təəssüf ki, Sumqayıt artıq turinlə vidalaşır. Zirəyə isə bir daha uğurlar arzu edirəm.
Hörmətli futbol azarkeşləri, bizə ayrılan vaxt burada başa çatdı. Görüşü sizlər üçün mən Heydər Əliyev şahiddim. Sağ olun, salamat qalın, gələn görüşlərə dək. Thank you.